agressiyanı mən gördüm. Yəni hakimlərin agressiyasını gördüm. Sümbülə Əliyevə qarşı elə bir sanki bu dəqiqə onunla bağlı sanki tələsir hökum çıxartmağa. Bugün Ağır Cinayətlər Məhkəməsində Mahmud Ağalarovun sədirliyi ilə Bakıdakı bir saylı hüquq məsləhətxanasının sabiq müdürü vəkil Sümbül Əliyevanın məhkəmə prosesində iştirak edən İşgəncələr Əleyhinə Araşdırmalar Mərkəzinin sədri Fikrət Cəfərli bildirir ki, Sümbülə xanım 70 yaşlı ağır xəstədir, 40 illik vəkillik fəaliyyəti var. İstintaq dövründə vəkilin səhhətində olan narahatçılığı nəzərə aldılar, amma indi Sümbül Əliyevəyə qarşı aqressiya hiss olunur, amma səbəbi nədir, anlaya bilmirik. O, məhkəmənin gedişatını doğru hesab etmədiyini bildirir. Qeyd edək ki, Sümbül Əliyevə 179.3.2 və 213.1 küllü miqdarda dövlət əmlakını mənimsəməkdə ittiham edilir. İşgəncələr Əleyhinə Araşdırmalar Mərkəzi olaraq Sümbülə Əliyevanın növbəti məhkəmə prosesində olduğu, Mərkəbəsi onun ağır cinayətlər məhkəməsində gedir və Sümbülə xanımla bağlı Cinayət Məcəlləsinin 179.3.2 və 213.1-ci maddəsi ilə itham irəli sürülüb və bu Sümbülə xanımın həbsinə də səbəb onu Vəkillər Kollegiyası şikayət əsasında onun barəsində cinayət işi açıblar və güya Sümbülə xanım rəhbəri olduğu vəkil bürosundan yeyintilər eləyib, 200 min nə qədər belə bir şey var orada. Məsələ bunda deyil, həm kəsə aydındır və bununla bağlı da biz dəfələrlə açıqlamalar vermişik. Çünki Sümbülə xanım vəkilli işgəncələr əleyhinə araşdırmalar mərkəzinə müraciət etmişdi bundan bağlı və biz aidiyyatı orqanlara Sümbülə xanımın müraciətlərini də çatdırmışıq bundan bağlı. Sümbülə xanım ağır xəstədir bilirsiniz. 40 il onun vəkillik fəaliyyəti var. Sümbülə Əliyev ümumiyyətlə Azərbaycan hüquq ictimaiyyətinə çox yaxşı tanınmış bir simadır. Yəni bunu hamı bilir. Amma lakin təəssüflər olsun ki, bugün Sümbülə xanım ağır xəstə və 70 yaşlı, 70 yaşı haqlı barədəsə onun yaşı çox, mən bugün məhkəmə prosesində doğrudan ürəyim ağrıdı. Demək, Sümbülə xanımla bağlı istintaq dövrü həbs eləməyiblər bunu, bunun səhhətini nəzərə alıblar güya. Belə filan, əməsində cinayət işi özü ilə qurama işləyir. Məhkəmə prosesində Sümbülə xanım götürüb barəsində həbs qəti imkan tədbiri seçib, göndərdə bunu Kürdəxanaya və bununla bağlı da öz səsimizi qaldırmışıq, danışmışıq və s. bəlağı. Amma bugünkü məhkəmə prosesinə gəlirəm mən. Bugünkü məhkəmə prosesi başlayan kimi Sümbülə xanım götürdü vəkilləri, belə məhkəmə sədri, prosesi sədrini yerləyən Mahmud Ağalarovun tərkibinə etiraz bildirdi, demək olar ki, bu da prokuror etiraz elədi. O bildirdi ki, mən məhkəmə proseslərinə həkim xəstəliyimlə bağlı rəylər təqdim eləməmlə baxmayaraq və digər sənədlərlə bağlı da vəkillə onu söhbət elədim, mən danışdım. Vəkil də elektron formada yükləyib həmin işə, kompüterindəki və işə. Bəs ki, filan xəstəliyi var, bununla bağlı da xahiş edir ki, proses təxirə salasınız. Lakin Ağalar Mahmudov götürüb bunu həbs edib. Barəsində həbs qəti imkan tədbiri seçib, həm axtarış vermişdi və onu da tutub gətirib üstündə qoyublar içəri. Sümbülə xanımın heyətə, məhkəmə heyətinin tərkibinə elə bir etiraz nəzərə alınmadı və növbəti məhkəmə prosesi qaldı ayın 25-nə saat 14:30-a. Bilirsiniz, biz burada bilirsiniz nəyi sezdik biz məhkəmə prosesində? Aqressiyanı mən gördüm, yəni hakimlərin aqressiyasını gördüm Sümbülə Əliyevə qarşı. Elə bir sanki bu dəqiqə onunla bağlı sanki tələsir hökum çıxartmağa və bunu gördük biz onda. Bilirsiniz, biz danışanda hüquqda, humanizm və s. digər məsələlər nəzərdən danışırıq, bizim mentalitet var, digər məsələlər var, həm də Sümbülə xanımın heç bir burada cinayəti yoxdur. Sümbülə Əliyevənin 70 yaşı var, 40 illik bunun vəkillik fəaliyyəti var və Azərbaycanın indiki siyasi hakimiyyətini həmişə dəstəkləyən olub və onun bayraqlarından olub. Maraqlıdır ki, indi nədən Sümbülə Əliyevə qarşı bu aqressiya hardandır? Sümbülə xanım bizim mərkəzə müraciət elində onu da bildirmişdi ki, Sümbülə xanımı yeganə bir şey istəyir, yəni başına gələndə bir şey üstündədir. Vəkillər kollegiyası ondan tələb edib ki, o rəhbərlik elədi, vəkillər bir olsun, təhvil versin. Təhvil vermədiyinə görə bütün başına gələnlərin səbəbi odur. Mən ümid edirəm ki, aidiyyəti, dövlətin aidiyyəti qurumları bu məsələni nəzərdə götürəcəklər. Ali Məhkəmənin sədri və Məhkəmə Hüquq Şurasının sədri hörmətli İnan müəllim bu məsələni nəzərdə götürəcək. 70 yaşlı ağır xəstə olan bir qadına bu qədər, belə deyək, amansızcasına davranmaya imkan verməyəcək.